Onun nə işi var orada? Bax, amma Allah səbir versin, Allah onun köməyi olsun. Yadaran çıxışında qeyd etdi ki, tarixi abidələr iş adamlarına verilsin, onların restavrasiyası, təmiri və Hazır sair. bəy, biz bir sual ortaya çıxır. Mən ironiya ilə deyim, yaxşı elədi dedi. Onun nə işi var orada? Bax, Səad Aranın nə işi var parlamentdə? Bax, nə işi onun orada nə işi var ki, orada da elə belə deyək, gülməli, heç bir əsası olmayan, nə bilim, belə bir təklif versin. Bax, nə işi var Səad Aranın? Mübariz Qurbanlının nə işi var orada? Hə? Bu, hə, düz eləyir. O da arxanızda Qız Qalasının şəkli var. Nə qəşəng görə üstünə yazır Səyyad kabab evi. Hə? Səyyad Aran dönərxana, o Qız Qalası hər mərtəbəsi, dönərxana, kababxana, xaşxana, o bunların kafasıdır bax, xaşxana kafasıdırlar. Kababxana kafasıdırlar bunlar. Bunlar tarixi abidə nədir, tarix nədir, mədəni irs nədir, kök nədir? Yox, ay ki, pul var, hə, vəssalam əl elə getsin. Məsələn, mən indi Türkiyədə maraqlandım. Muzeyə giriş, bax, öz vətəndaşları üçün 9 manat, turistlər üçün 90 manat. Görün orada növbə var idi. Nə qədər pul qazanılır. Bizdə kabab, ah, Qız Qalası önəmlidir. Qız Qalasının üstündə bir dənə restoran, qəşəng belə işıqlar filanlar. Şirvanşahlarda da kabinetlər, Şirvanşah sarayında Şah sarayı ayrıca qiymət filan, orada da qəlyan qəşəng. Amma bu kafa budur. Vəssalam, kafa budur bunların. Hələ yaxşı ki, bu deyir, ağıllısı budur. O birisinə göz danışsa nə olar? Neçə deputat danışıb indiyə qədər? Və 24-dən neçə vaxt seçildilər bunlar güya? Sentyabrda. Hə, neçəsi danışıb? Hə, neçəsini eşitmisiniz? Görün indi danışsalar xəzinədir, maşallah da qaynayır. Yəni danışdıqca üzə çıxarlar. Sahibə xanıma Allah səbir versin, Allah onun köməyi Sahibə olsun. xanım da çox aqresifdir yeri Ya gəlir. nə nə deyəcək bu onun ayıbı da o eyni partiyadandır, eyni yerdən. Onun şey demir ki, Hatırlayırsınız Tahir Kərimlini gözüm çıxdı. o özünkü də axı. Hətta abala o deyir, "Am sən istədiyin nədir qardaş?" Bu layihə Səyyad müəllim Yapıdan da elə Səyyad müəllim özü müstəqildir. Də nə müstəqil. Yəni baxın bu məsələlərdə qardaş o deyir ki, nə danışırsan? Sən nə demək istəyirsən? Bu təklif sən görmürsən kim göndərib, hardan gəlib, təklifi kim verib? Yəni valla bilmirəm. Mən indi məsələn parlamenti niyə Səyyad Aranı orası buraxırlar ki? Niyə o Səyyad Aran siyahılara düşür ki? O da gəlib belə danışsın. Niyə Mübariz Qurbanlı, niyə digərlər orada olur ki, belə də danışırlar. Yaxşı eləyirlər. Hə? Nə danışacaq? Yəni Səyyad müəllimdir də.